Azərbaycan Rəssamlar İttifaqında 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi gününə həsr olunmuş Hər bir şəhid bizim ailəmizdəndir adlı uşaqların əl işlərindən ibarət rəsim sərgisi açılıb. Şəkillərimi bizim firavan və rahat yaşamamız üçün özlərini qurban verən və öz ailəsini, uşaqlarını yetim qoyan şəhidlərimizin uşaqlarını həsr etmişəm. Bir də rəsmə gəlirəm, 7 əsrini indi burada nümayiş etdirirəm. İnşallah bizim şəhidlərimizin ruhu şad olacaq və qanları yerdə qalmayacaq. Bugün şəhidlərin ruhu ilə birlikdə onların əzizlərini də yad etməyə çalışdıq. Sərgi Mədəniyyət Nazirliyi, Azərbaycan Rəssamlar İttifaqı və Sumqayıt Regional Mədəniyyət İdarəsinin dəstəyi ilə reallaşıb. Layihənin rəhbəri istedadlı rəssam Ramin Allahverdiyev çıxış edərək tədbirin əhəmiyyətindən danışıb, bildirib ki, bugün ölkəmizin azad və toxudulmaz, evladlarımızın rahat və təhlükəsiz şəraitdə yaşaması üçün şəhidlərimizə borcluyuq. Bizim uşaqlarımız qoy anlasınlar ki, bu sərgidən götürdüyü tərbiyə ilə onlar əbədi dərk etsinlər ki, bizim bu xoşbəxt yaşamağımız, bizim həyatımızın ən gözəl anlarını bu cür yaşamağımızda biz şəhidlərimizə borcluyuq. Tədbirdə Azərbaycan Rəssamlar İttifaqının katibi xalq rəssamı Ağəli İbrahimov şəhidlərimizə həsr olunan bu cür layihələr keçirilməsinə vacibliyindən danışıb. Tədbirin rəsmi qonağı Türkiyənin Azərbaycandakı səfri Erkan Özeral bildirib ki, vətən torpaqlarının bütövlüyü naminə canından keçən hər bir şəhidin xatirəsi hamımız üçün əzizdir. Səfrə balaca rəssamın rəsm əsəri təqdim olunub, sonra iştirakçılar sərgi ilə tanış olublar. Dünya uşaqların savunulması günü münasibətilə düzenlenen Hər şəhid bizim ailəmizdəndir konulu bu resim sərgisinin açılışını gerçekleştirdik. Tabii bu sərgi iki manalı şeyi bir araya getiriyor. Bunlardan birincisi çocuklar, ikincisi de şehitler. Çocuklar bizim geleceğimiz, şehitler de bize bugünümüzü, geleceğimizi armağan eder. Vatanları uğrunda hayatını feda etmiş olan kahramanlarımız. Sərgidə 20-dən çox uşağın 250-yə yaxın müxtəlif üslublarda işlədiyi rəsm əsəri təqdim olunub. Uşaqlar bayramında bizim xoşbəxt olmağımız və bayramımızın daim dalğalanması üçün canlarını qurban verən şəhidlərimizin məzarlarını ziyarət edəcəyik. Mən 6 aydır ki, rəssamlıqla məşğul oluram və mən çox fəxr edirəm ki, burada iştirak edirəm. Soy öz əsərlərimlə demək istəyirəm ki, bizim azad və xoşbəxt yaşamağımız şəhidlərimizin sayəsindədir. O şəkillərlə yanaşı şəhidlərini şəkillərini gördükdə daha ürəyim geniş oldu ki, bu uşaqlarda vətənpərvərlik tərbiyəsi yüksək ruhda aşılanacaq. Tədbirdən sonra şəhidlər xiyabanını ziyarət edib.